Salam mənim əzizlərim. Baxın, bayramın şəkər buralarını necə gözəl bükmüşəm, necə gözəl belə naxışlamışam. Bunlar mənim məlişlərimdir. Bu kör köbut var, bu birinci ilə ikinci budur, görürsüz də. Bunlar da Emma düzəldibdir. Bir hal-hazırda da əlində də cinayət başında. Vəssalam. Düzəl, ay qız düzgün örgəndə. Görsən mən nə qəşəng eləmişəm. Bax, bax. Şəkər bura deyirəm, ey sizə, şəkər bura. Bişirəndən də sonra balkona qoymuşuq ki, bəs buğlanmasın da, örtülü yerdə qalmasın. Bəh, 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 bacım güldəyəm, hamımız yığışıb burada güyəmiş bayram edirik. Əslində darıxmışdıq. Bay, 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 bay. Hayf mənim əziyyətimə, hayf hacı, hayf mənim əziyyətimə. Heç gözləməzdim sizdən. Bay, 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 bay. Bəh, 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 gözümüz stalişdini görürsün, ey gözümüz. Mən pişirməmişəm, yalan dərəm. Fazilə edir, fazilə.